Bugünün digər əsas xəbəri isə Bakıda təşkil olunan 3-cü qlobal forum iştirakçılarının açıqlamalarıdır. Bugün söz alan Azərbaycan rəsmiləri də diqqəti Dağlıq Qarabağ münaqişəsinin həll edilməməsinə çəkiblər. İlk Kərimovun reportajı. Bugün Dağlı Qarabağ münaqişəsinin həlli ATƏT-in Minsk qrupunun monopoliyasına çevrilib. Prezident Administrasiyası rəhbərinin müavini Novruz Məhmədov 3-cü qlobal Bakı forum iştirakçılarının diqqətini Dağlı Qarabağ münaqişəsinin həll edilməməsinə yönəltdi. Qərb və Avropa dövlətlərinin Azərbaycan əsas problemin həlli ilə bağlı ümidlərini doğrultmadığını, məsələyə ədalətsiz yanaşıldığını diqqətə çatdırdı. 1 milyona yaxın Azərbaycanlının bütün fundamental hüquqları yaşamaq hüququ belə pozulubsa, bunun haqqında bir qəzetdə, bir böyle hükümet təşkilatında, bir dövlət nümayəndəsi hükümet nümayəndəsi bir şey demirsə, bu necə ola bilər? Mən düşünürəm ki, bu gün əslində beynəlxalq münasibətlərdə ən böyük problem, ən böyük böhran ədalət böhranıdır. Novruz Məhmədov vurğuladı ki, münaqişə həll edilsəydi Gürcüstan, Moldova, Ukrayna bağlı problemlər yaranmazdı. Qədim Yunanıstanda olimpiyadalar zamanı dünyada münaqişələrin, düşmənçiliklərin dayandırıldığını xatırladan Prezident Administrasiyası rəsmisi Avropa oyunları qabağı Azərbaycana qarşı təzyiqlərin edildiyini, qara yaxma kampaniyası aparıldığını söylədi. Novruz Məhmədov bugün dünyada təhlükəli proseslərin getdiyinə işarə edərək qərbə ismarış da göndərdi. Stat, Azərbaycandan Liviya, Suriya kimi ölkə düzəltmək istəyirlər, amma mümkün olmayacaq. Azərbaycan xalqının təfəkkürü, düşüncəsi və təcrübəsi çox yüksəkdir. Biz bu sınaqlardan artıq çıxmışıq. Statın sonu. 3-cü qlobal Bakı forumunun 2-ci günündə dünyanı düşündürən bir sıra məsələlər müzakirə edildi. Forumda çıxış edənlər etnik və dini zəmində baş verən münaqişələri, terror təhdidlərini, demokratiyanın inkişafını, təhsil, enerji, ekologiya və digər sahələrdə mövcud çağırışlarla geniş müzakirə etdilər. Problemlərin aradan qaldırılması üçün fikir mübadiləsi apardılar. 3-cü qlobal Bakı forumunda dünyanın 60-dan çox ölkəsindən ümumilikdə 200-dən artıq nümayəndə yetişdi. Thank you.